Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində ölkə ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsini təşkil edən İran vətəndaşı Lavi Sefidqari Muhammed Ələt Astara avtomobil yolunun Xırmandalı kəndi ərazisindən keçən hissəsində saxlanılıb. Onun idarə etdiyi avtomobilə baxış zamanı 4 kilogram narkotik vasitə tiryək və 1 kilogram psixotrop maddə metamfetamin aşkarlanaraq götürülüb. Bir müddət mən Bakıda yaşırdım. Axırıncı dəfə vizə ilə gəlmişəm. Təbrizdən zəng elədilər, bəs qonşumun qayını. Dedi ki, Biləsuvar yolunda bir bağlama narkotik qoyacaqlar. Onu götürəsən, aparasan Bakıda, mən dediyim yeri. Atasan, kəşkin çəkib göndərəsən mənə 600 manat verirəm kartıla. Şöbə əməkdaşlarının Biləsuvar rayonu ərazisində keçirdikləri digər əməliyyat nəticəsində isə narkotik vasitələrin qanunsuz dövriyyəsini təşkil edən daha bir nəfər, Gəncə şəhər sakini İsmail Quliyev saxlanılıb. Ondan ümumilikdə 6 kilogram, o cümlədən 4 kilogram heroin və 2 kilograma yaxın metamfetamin aşkarlanıb. Biləsuvar rayon polis şöbəsi əməkdaşları tərəfindən son bir ay ərzində narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən 17 nəfər saxlanılaraq istintaqa cəlb olunub. Rayon ərazisində cari ilin əvvəlindən keçirilən əməliyyatlar zamanı ümumilikdə 105 kilogram narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Bundan əlavə, şöbə əməkdaşları tərəfindən keçirilən profilaktik tədbirlər nəticəsində ayrı-ayrı rayon sakinindən 21 ədəd müvafiq sənədləri olmayan odlu silah aşkarlanaraq götürülüb. Faktlarla bağlı araşdırmalar davam etdirilir.